Kanalımıza müraciət edən Muxtarov Şirin Uğurlu oğlu 21 il əvvəl Rusiyada itkin düşən qardaşı Muxtarov Mahiri axtardığını bildirib. O, Rusiyada və ümumiyyətlə bütün MDB dövlətlərində yaşayan həmyerlilərimizdən qardaşını tapmaqda kömək etmələrini istəyir. Mən Muxtarov Şirin Uğurlu oğlu, Muxtarov Mahirin qardaşıyam. Mən 21 ildir qardaşımı axtarıram. Mən Rusiyada yaşayan Azərbaycanlılarımızdan, vətənlərimizdən xahiş edirəm. Bütün MDB dövlətindən, yəni yaşayan Azərbaycanlılardan xahiş edirəm ki, mənim bu qardaşımın tapılmasında kömək eləyəsiniz. Mənim bu yaşda atam, anamın bu yaşında bunların göz yoldan çəkilməkdən görə kömək eləyəsiniz. Bu qardaşımdan bir xəbər tapıla deyilə. Bunlar yaşlı, yani bu yaşlarında iki evlat itiriflər. Şirin Muxtarov bildirir ki, onlar əslində üç qardaşdılar. Digər qardaşları isə müharibədə şəhid olub. Biri şəhid olub. Muxtarov Mahir də bu böyük qardaşımda, yani 21 ildir yoxdur. Biz bunun tapılmasında, yani kimin əlindən nə imkanı gəlirsə, bizə kömək eləsinlər. Qeyd edək ki, itkin düşən Mahir Muxtarov haqda məlumatı olanlar Kanal 13 ilə əlaqə saxlaya bilərlər. Mən bütün həmvətənlərimdən xahiş edirəm ki, mənim qardaşım Muxtarov Mahirin yerini bilən varsa Kanal 13-ə məlumat verilsin.